Aziz dostlar, biz bugün İran səfirliyinin qabağındayıq. İran molla rejiminə öz etirazımızı bildirməyə gəlmişik. Azərbaycana qarşı təhdidlər, ultimatumlar göndərən Fars erməni ilə dostluq eləyən, erməniyə silah verən İran rejiminə qarşı öz etirazımızı bildirməyə gəlmişik. İranda baş verən hadisələrlə əlaqədar, dinc əhaliyə qarşı zorakılıq hadisələrinin törədilməsi ilə əlaqədar Cənd İsa Qatıbı, Gürcistan Əminə Siyasi Partiyası öz etirazını bildirir. İcazə verseydiniz, bəyanatı oxuyardım sizə, sizin partiyanın. İran İslam Respublikasının Gürcistandakı fövqəladə və səlahiyyətli səfiri Əkbər Qasimi Əli Abadi tərəfindən Cənd İsa Qatıbı Siyasi Partiyası adından etiraz bəyanatı. Kentin Sakartolu Siyasi Partisi lideri kimi başçılık ettiğim siyasi partiye ve Gürcistan'da yaşayan yüz binlerle Türklerin adından İran İslam Respublikası'nda dinc əhaliyə karşı baş veren zorakılığı, özbaşınalığı ve terroru qətiyyətlə pisləyirik. Habelə adı dünyada terror təşkilatı kimi hallanan Sepahın Azərbaycan Prezidenti Möhtərəm İlham Əliyev təhdid etməsini qınayır, qətiyyətlə pisləyirik. Onları artıq bütün beynəlxalq hüquq normalarından kənara çıxaraq özlərinin çox həyasızcasına apardıqlarını bildirir. Sepah unutmasın ki, Azərbaycan Prezidentini təhdid etmək dünyada yaşayan və Prezidenti olduğu 50 milyonluq Azərbaycan Türklərini və 300 milyonluq Türk dünyasını təhdid etməkdir. Onlar unutmasınlar ki, dəmir yumruq hələ yerindədir və istənilən vaxt onun zərbələrini başlarında hiss edə bilərlər. Yuxarıda deyilənləri əsas tutaraq Şensiv Sakartvelo siyasi partiyası adından bəyan edirəm. Birinci, İran İslam Respublikasında yaşayan 45 milyonluq Cənubu Türk qardaşlarımıza və Fereydanda yaşayan 1 milyon Gürcü qardaşlarımıza qarşı özbaşınalıq, zorakılıq və terroru təcili surətlə dayandırmağı tələb edirik. İkinci, beynəlxalq hüquqa və BMT-nin İnsan haqq və hüquqlarını, konvensiyalarını, şərtlərinə əməl edərək qadın və uşaqlara qarşı törədilən vandalizmə son qoyulmasını tələb edirik. Demokratik dünyada terror təşkilatı kimi tanınan Sepahın rəhbərliyinin 50 milyonluq Azərbaycan Türklərinin Prezidenti Möhtərəm İlham Əliyev təhdid etməsinə qətiyyətlə pisləyir. Bunu Azərbaycan dövlətinə və 300 milyonluq Türk dünyasına qarşı təhdid hesab edir. Əgər Sepah və digər radikal terrorist təşkilatlar belə məsuliyyətsiz təhdidlərinə son qoymasalar, dəmir yumruğu öz başlarında hiss edəcəklər. Bu bizim etiraz, deməli, məktubumuzdur. Tutun bunu bir. Ertuğrul, Sule Ertuğrul kara tam tabi gene tam. Çok ya. Yok yok. Mavi. O bir şarj işime verdim ben. Hala mavi onu. Hala bunu sürük yapın. Ertuğrul kadar bir kadar. 50 milyonluk Türk Azerbaycanlı Türklerinin prezidenti ve Ali Başkomandan Möhterem İlham Əliyev cənablarına. Gürcistan Türkleri adından sizi beyan edirəm ki, istənilən vaxt sizin əmrinizi gözləyirik. Əmr aldığımız halda 10 mindən çox mübariz İbrahimova bənzər İki Gürcistan Azerbaycan Türkleri Şimali, Cənubi Azerbaycan ha belə Turan uğrunda can alıp can vermeye hazırız. Şuarlarımız Azerbaycan eğilmez, Türk'ün beli büçülmez. Azerbaycan eğilmez, Türk'ün beli büçülmez. Bakı, Tebriz, Ankara, Türkler ara, Farslar ara. Bakı, Tebriz, Ankara, Türk ara, Farslar ara. Azatlık, edalet, milli hükümet. Azatlık, edalet, milli hükümet. Azerbaycan bir olsun, paytaxtı Tebriz olsun. Azerbaycan bir olsun, paytaxtı Tebriz olsun. Amin. Amin. Amin, amin. Amin.
İnşallah her şey öz yerini tapacak. Hakkedeler. Sağ olun aşağılar. Allah sizlerden razı olsun. Amin.